Okey. Bura neyə sakınca daha aydın olsun sizce? Burada gelirler mi? Yox, ancaq xərci götürmüşəm. Öz datamda ancaq xərclərimi götürmüşəm. Başqa heç nə Onda yox. xərclər yazın. Okey. Elman bəyin dediyi daha aydın olar. Yapışdırıq. Samı sildik buradan. Yine deyim, dostlar, bu təsvir olarak o kadar yaxşı alınmır. Ama sadece yani, siz mahiyyat kursunuzsunuz. Qalan təsvir hissəsini özü səlləyə bilərsiniz. Yine size əlavə bir iki dənə hiss edəcəm ki, o size köməyə çatacaq. Okey, biraz daha bağlaşdıq buranı ki aydın olsun. Böyle biraz sağa verək. Bunu bağlayıq. Devam edelim. Sizce başka neye alav edə bilərik burada? Yine biz 10 metr total xərclər göstərdik. Başka neler edə bilərik ki, daha bizə bir həllər tətbiq eləsin, bizə həll göstərsin. Artıb o zamanı fərqli rənglərdə göstərmək olar. Necə yəni? Məsələn, burada daha balacaları fərqli rənglərdə. Okey. Sütunlar deyirəm. Bir saniye kardeşim format kurmalı. Bir Mesela saniye. tabloda olur. Olur, bildim bildim. Bilər... Her bir şeyin rengi farklı olur. Aha, elə. Var burada da elə bir. Ver ver, bir saniye onu göstermek istedim. Format kurmalı, burada format. Mesela ne renk koyaq? Bu çok balaca diye görünüyor, biraz böyle değil. Rahat gözümüzde çarpsan o zaman değişik bunu buradan. Böyle bir lazım değil. Kalınlıklarını artıralım. Outline'ın yok. Şimdi burada Sencer Süleyç çevirmeli bize. Bir renk kolmalıdır. Ona da bakacağız. Şimdi bir daha bu renk söhbeti tutamadım. Burada değişmeliydi. Formatın. Hamsın eyni renkte değişir. Ben bunu hamısı farklı renk eləmişdim. Lazım değil. Buna bakaram. Ben hamısını ayrı renk eləmişdim. İndi bilmirəm. Yadımdan çıxıb yerini tapanmadım. Ama yani olmanı olur. Birden bakıp deyelim. Çünkü təsviri verəndə bu hissedə hamısı fərqli rəng eləmək olurdu. Sadəcə hamısı bir rəng sütunla gedir deyə
Bu mənim heç xoşuma gəlmədi. Okey, baxaram. Dostlar, davamına baxaq. Elman Bey burada yazmışdı bir saniyə. Okey, Elman Bey, indi maksimum minimumu düzməyə çalışırız. Bu tam doğru versiyalardan biridir. Gəlin onu təsvir olaraq necə eləyə biləcəyimizə baxaq. Bizə hər kateqori üçün maksimum və minimum lazım. Doğrudur. Deməli, ayrı bir table-ımız olmalıdır ki, biz o table-da nəsə bir şey yarada bilək. Biz ümumi table-ımızı burada görürük hal-hazırda. Mən hər kateqori üçün maksimum necə tapa bilərəm? Ümumiyyətlə, gəlin birinci hər kateqoriyanı tapa bir cədvələ düzək. Kateqoriya başlığını götürək, burada bir yeni bir cədvəl düzəlir. Dostlar, kateqoriyaları bura düzmək istəyirəm. Hamısı. Necə düzə bilərəm? Ən rahat yolu. Bax, bu hal-hazırki vəziyyətdə. Pivot table-ına yemək olar. Başqa cür deyək. İndi məsələn, pivot table-ı hələ qurmamışam. Sən necə eləyə bilərəm? O da düzdür. Olmana. Bəs olmasa necə eləyə bilərəm? Filtrdən baxaq da ən böyük hansıdır. Elman bəy düzdür. Remote duplikatdan da eləyə bilərik. Məsələn. Kopyaladıq, yapışdırdıq, böyük üçün yapışdıram, çox çıxacaq. Sonra gəlim dataya, remote duplikat edirəm, selection ok edirəm və sadəcə kateqori üzrə olduğum təsdiq edirəm. Ok edəsəm, mənim bütün, belə deyək, lazım olan table-larım çıxmış olacaq. İndi mənim maksimum lazımdır, hamısı üzrə, necə tapım? Kateqoriyada maksimum tapmaq lazımdır. Kateqoriyada transportu bu bursi cədvəldə filtrləyək, sadəcə transportlar, onların qarşısında da rəqəmlər olacaq. Ona uyğun belə manual baxa biləmək olar. Ən uzun yolu budur. Eləmək olar, amma ən uzun yoludur. Daha qısası gəlmiş keçək. Bir funksiyamız var ki, o bizə xilas edəcək. Max if funksiyası varsa biz onu tapa bilərik. Bəli. Max if-ə baxaq. Birinci bizə nə istəyir? Range hansı aralıqda olacaq? Biz deyirik tutar. Yəni bu segmentdədir. Sonra bizə nə istəyir? Kriteriya aralığını istəyir. Biz buna görə götürürük və sonuncu olaraq bizdən kriteri istəyir. Kriteri olaraq da bunu götürürük. Kriteri hamısı üçün tapdı. Prinsipi olaraq nə edirik? Bu aralıqda, bu qiymətlər arasında hamısı üçün bir-bir qiymətlərin ən böyüyün bir-bir hamısını tapdırdıq. Və təsəvvür edin ki, minimum üçün eyni prinsipi təkrarlaya bilərik. Doğrudur, dostlar. Dostlar, səsim gəlir sizə. Səsim gəlmir hal-hazırda. Bəli, bəli, gəlir mənim. Demirsiniz, adım qəribə gəlir. Eyni funksiyanı təkrarlayacaq da. Yəni, biz də sürət qazanmasın, bir də təzədən funksiyanı yazmırıqsa, götürük buradan. Həmin funksiyanı kopyalayırıq. Keçirik bura. Yapışdıranda buradan maksimum istəyib də minimum yazırıq. Bax, işləyəm, biraz funksiyayı açdırdıq. Burada. Dostlar, alındı istədiyimiz prinsip hal-hazırda. Və həm maksimum, həm minimum qiymətlər tapdıq. Doğrudur. Bəli. Əla.
İndi gəlin bunu təsvir olaraq yaradıq. Sizcə bunu hansı təsvir yaratmamız doğru olar? Necə təsvir edən danışırdıq da, yəni dediyim hamı çox qeydə aiddir. Line-lərindən olar ki, qalxışda, düşüşlər daha aydın görünsün. Gözəl təsvirlərdən biridir. Seçdik iki başlığımızı uyğun. Gəldik. İkili line-ımızı qoyduq və maks minimum təsvirini aldıq. Doğrudur. Bəli. Nə qoyaq ki, hər şey okey olsun bizim üçün? Yenə rəqəmlərə qoymaq olar. Bu qıraqdakı rəqəmlərə, ümumi rəqəmlərə yığışdırmaq. Hələ ki, hər şey okeydir. Biraz da bunun alt eləyək, protokol alt yox, bizə səhv eləmir. Center-də səhv yaxşı görünmür. Right, rev, above, protokol alt. Hatta o qədər aşağıda oldu ki. Bunlar üçün bir dənə. Right daha yaxşıdır. Qiymət aralığını dəyişməyi görürük. Bu birinci təsvirimiz. Max və minimum acaba birinci təsvirimiz. Size yazıram, yani aydın olsun. Biz bunu kopyalayıp götürə bilərik bura. Yapıştıra bilərik. Burada təsvirə böyük yaratmışıq. Bunu balcaşdıra bilərik. Həmin təsviri buraya yerləşdirə bilərik. Və kopyalı prinsipi. Style-ı dəyişdirə bilərik. Biraz da data label-lar da aşağı hissədə olan data label-lar üçün. Dəyişdirə bilərik və s. Dostlar, gəlin bir dənə təsvir yaradaq. Başqa nə eləyə bilərik sizcə? Maksimum minimumu tapmışıq. Yəni, bir analiz sitəsini yaratmışıq özüm üçün. Və maksimum minimumu tapdıq. Başqa nə eləyə bilərik? Yəni, bir təsvir edə bilərik. Heç bir fikriniz yoxdur, dostlar, başqa? Ümid edirəm, səsim gələrsəz məsələ oxudur. Dostlar, səsim gəlir sizə hal-hazırda. Koresiya ola bilər. Amma gəlin koresiyanın şərtinə baxın. Koresiya qurmaq üçün bizə nə lazım idi təməl olaraq? Yəni, bir əlaqə lazım idi. Bizim burada bu dəqiqə tapa biləcəyiz. Məsələn, əlaqə nəyə nəzər tutursunuz? Elman Bey. Mən fikir deyin, yaxşı yaxınlaşırsınız bu məsələyə. Dostu təəssüf keçdi demirsiniz, okey. Onda biz biraz daha hissəyə baxaq. Data hissəsində. Olar, yaxın kateqoriyaya müqayisə etmək olar, əlbəttə. Gəl baxın, görünə seriyə bilirikmi? Data hissəsindən gəlirik, data analiz açırıq. Bizdən istəyəcək. Burada məsələn.
Bir saniyə. Bütün birinci tarix ötkü olan hissələri tuturuq. Ondan sonra Descript birinci statistikamı vururuq. OK deyirik. Input range deyir. Biz burada ataq bura. Metro xəritə, təəssüf ki, avtobusa çox az xərcim var, onu tam doğru təsviri qurmaq üçün bir çox vaxt lazımdır, ümumiləşdirməliyik. Amma yəni, əslində çox yaxınlaşmadım, bunu hətta dərsdən sonra özüm üçün bir dənə quracam, görməyəcə bir təsiri var. Data da problem verir dostlar, bu bilmirəm niyə seçimdə problem verir. Gəl biz correlation buraq. Okay. Gəlin elə bir data qurmağa çalışaq şimdi seçilən xərcimiz üçün. O zaman prost belə bir şey var da, imam, mən gəlirli qoymamışam, buradan ancaq xərclərimdir. Yəni, gəlir listəsini yazmamışam. Yəni, yanlış olan gəlir datamda sizə verməyəcəm, yəni, heç kimi verməyəcəm. Amma bu dediyiniz şeylər özüm üçün qeyd alıram, bu özüm qurmaq istəyirdik, quracaq, fikir yaşında maraqlı gəldi. Okey, dostlar. Daha deskriptindən sayda daha rahat versiyat edəyin. Histogramdan verir. Okey, seç. Bu hissədə mən o qədər maraqlı deyil. Focus edirsəm. Genişdə tarixdə problem verir. Tarix artıq mən yoldum. Onda əcəb problem yaşayıramsa, ən yaxşı yöntəm yaratdım pivot üzərindən. Tövbə olmaqdır. Tam servis qurmaq olarmı? Bu datada yox, niyə olmaz? Çünki mən o datada çox hissələn silmişəm, tam doğru cavab verməyəcəm sizə, proqnoz olaraq tam doğru verməyəcək. Həm də mən Excel-də düzün deyim, heç time series o qədər qurmamışam, mən ancaq arda yaratmışam onu. Excel-də quruluşunu düzün deyim, heç sınamamışam. Elman bəy, amma çox məsələ çox həyala yanaşırsınız, yəni bunların hamısı doğru məsələlərdir. Okey, harada qalmışdı dostlar? Saniyə, mən dataya qaydım, bizim maksimum minimumuz var. BI-də də qurmaq olur. Mən R-da qururam ən çox. Tableau çox dərin işlətməmişim, amma orada məncə daha əla olur, hətta vizual görmüş baxımdan. Problem nəyə bilir? Saçıram yəni dəfə. Dostlar, bir saniyə üzrə sayın, komputer adaptörünü taxın. Okey. Dostlar, moving average dediyimiz sizə var. Bunu mən sizə üçün bir dənə qurdum.
Burada ne dedim? Maksimum qiymətlərin proqnozlara əsasən, bir də aktuala əsasən ortalama dəyərlərini göstərdim. Məsələn, siz bunu da istifadə edə bilərsiniz. Bu nə üçün istifadə olunur? Yəni artıq maksimum dəyərlərin götürülən ortalama, hamısı üçün ayrı-ayrı bir ortalama dəyər verirdi. Bundan əlavə olaraq da bizə forecast, yəni proqnoz verir ki, bu aralıqda ortalamalar hansı tempdə dəyişə bilər və hansı artımı görə bilər. Bunu da yəni, istisnasız qura bilərsiniz. Burada bir çox hissə var. İnşallah mən istəyirəm ki, yəni dediyim kimi, keçən dərsdə pivot table-ın da analyze hissəsini tapşıraq kimi vermişdim. Burada da sizin əsas məqsədiniz, yəni dataların insert menüsdə əsas o qədər qeyri bir şeylər yoxdur. Təməl keçidi eləmişik, təməl analizlərə baxmışıq, statistikanın təməlinə baxmışıq, bir çox funksional təməl işləmə prinsipində xəbərdarıq. Bizə lazım olan tək hissə qalır ki, artıq bir təsvirləri təmiz yaradıq. Burada bizim məsələn baxdığımız hissədə isə bu yəni ümumi olaraq bu gözə yatan bir vizuallaşma tam deyil. Niyə? Data modeli olsa daha yaxşı olardı. Data modelindən əlavə bir proqnozlardan əlavə ən azı təsvirlərin yanında bir table yaratma tövsiyə edirəm ki, buradan bir table məsələn bunun kimi daha İndi biz belə sadəsini qoyduq, daha göz oxşayan, daha anlaşılıqlı bir table qoymağı, konkret rəqəmləri yerlərinə qoymağı, açıqlamanı düz yazmağı, həmsinin yanında bir açıqlama, bir mümkünsə bir dənə belə təsvirlər işlətməyə ki, o isə nə aid olduğunu tam anlaya bilək. Burada sizin məqsədiniz bundan ibarətdir və sizin bu yəni, növbəti artıq diploma almaq üçün tapşırıqlarınızdan biri o olacaq ki, ya öz datanızı, əgər öz datanızı istəmişsə, mənim isə verdiyim datanı dashboardun hazırlamalısınız. Təsvirin yaxşı hazırlanmağına görə böyük bal verməyəcəm. Yəni təsvir çox qeyri-adi yaxşı ola bilər, çox pis ola bilər. Çünki mən də mənim üçün internetdən istifadə edirəm. Hətta hazır şablonlar götürürəm, bəzən şablonları dəyişirəm və özüm təsvirlərimi, analizlərimi və hissəsini yığıram. Çünki o mənə daha rahat gəlir. Dizayn sadə mən şəxsən mənim öz qabiliyyətim yoxdur. Amma hətta indi özüm çalışaram biz bu tərtib etmə mərasimində özüm də bir dənə dashboard yığaram, müqayisə edirəm ki, nə var, nə yoxdur. Əlavə olaraq burada slicerlərimiz var. Bu slicerlərdən istifadə etdim. Timeline və ayda slicer üçün istifadə etməyinizi istəyirəm. Bu filter funksiyasının dashboardda göstərmək üçün Excel-də ən yaxşı versiyadır. Əlbəttə burada da filter var. Eyni prinsip olaraq buradakı filtrlərdə bildirmək çox yaxşı olardı. Histogram, line chart, pie chart, yəni histogram bildiyimiz bu ayda histogramdır, pie chart budur, yəni line chartlarımız da buradadır. Bunların üçün mütləq çalışan təsvirdə istifadə edin, ən çox istifadə olunan bunlardır. Map hissəsinə girişmədim, çünki əlimdə location ait data yox idi. Bu təmiz başqa bir mövzu və çox geniş mövzudur. Və siz indisə məlumat veriləcək imtihan haqqında təqdimat havaq olacaq, diplomlar havaq veriləcək. Ona qədər ən azı dashboardda hazırlanmalısınız. Kimsənin başqa sualı var, dostlar? Məsələn, qaranlıq olan, bir fikrə ehtiyac olan, maraqlı olan, nəsə bir şey varsa? Bu dərslə bağlı yoxdur. Axırda deyilmişdi ki, ya 30 bal verəcək taska, o task sadəcə dashboard olacaq da. Bəli, bəli. Sadəcə dashboard istəyirəm bura siz. Bəs Power BI ilə pivot table və s. əlaqə qurmuşdunuz keçən dəfə. Modeldə. Belə deyim, o sizdən asılı bir şeydir. Onunla qura bilirsinizsə, möhtəşəmsiniz. Qura bilmirsinizsə, ən azı sadəsən qurun. Bir də səbəb. Yəni onu qursaq plus olar da. Bəli, birbaşa. Data modeli. Çünki yəni siz artıq işin özəyini həll edirsiniz də Excel-də. Yəni siz inanın ki, siz artıq Power BI-də oturub rahat qura bilərsiniz. O deməkdir. Nə bilim, yəni vizuallaşdırma və modelin qurulmasını eləyə bilirsiniz deməkdir. Data analitikdə işin 50% RAM rahat eləyə bilirsiniz deməkdir. Minimum sizə deyirəm. Bu çox gözəl bir şeydir. Və bir də sizə bir dənə əlavə edeyim ki, burada bizim şeyimiz var, Power Point. Bundan istifadə edə bilirsiniz, nə mənalı istifadə edə bilərsiniz. Məsələn, hansı hissən hara təqdim olunacağını burada ilkin başda qura bilərsiniz. Yəni həmin hissələri şeyib ki, məsələn, bura başlıq yazacağam. Bura məsələn, bura bir dənə cədvəl qoyacağam. Məsələn, bura bir təsvir qoyacağam. Ekran görünmür. Okey. Məsələn, belə bir başlıq bura yazacağım, bura bir təsvir qoyacağım. Eyni şey Excel-də biz, amma buradan birbaşa bunun hamısını yığıb,
Yəni hazırlayıb istədiyiniz bir formada. Hətta arxa rəngi də buradan təyin edib. Background da buradan təyin edib. Həmin buranı kopyalayıb yapışdırıb Excel-ə. Excel üzərində təsvirlərinizi yığa bilərsiniz. Dostlar, düzü biz bir aya lap çox şey öyrənməmişik, amma təməldən daha çox şey öyrənmişik, bunu əminəm. Özünüz çox, yəni mən heyran qoydunuz ki, hamınızın özünün təməl bilikləri çox yaxşıdır, yanaşmanız çox əladır, fikirləriniz superdir. Yəni sizə əslinə qalsa, özünüz biraz daha üstündə işləsəniz, yəni Excel sizdə hazır olur, yəni Excel-ə o qədər çox vaxt ayırmaq ehtiyac, tövsiyə eləmirəm. Bundan əlavə, tövsiyə edirəm, yəni Power BI-yə də Tableau-yu öyrənəsiniz, SQL mütləq öyrənəsiniz, Python və R ikisindən birini öyrənəsiniz. Yəni, bunlar sizin üçün çox lazımlıdır və istifadə də edəcəksiniz. Mənim başqa nə sualınız varsa, buyurun, verə bilərsiniz. Mənim bir dənə sual verə bilərəm, amma dərslə bağlı deyil. Məndə, ümumiyyətlə, Excel-di, Word-di, hamısının lisensiyanın vaxtı gəlib də və mən işləyə bilmirəm tasqları. Onu ödənişsiz şəkildə haradan səldə eləyə bilərəm, belə bir sayt bilirsiniz. Biz ən çox internetdən onu, belə deyək də, oxuruq və isə yükləyirik. Mən özümdə belə elə də lisensiyam yoxdur mənim. Crack. İndi görünür uşaqlar şeir. Paylaşım görünür, yəni Excel, onsa Excel-də Crack, yəni Elman bəy demişim, versiyalar yükləyə bilərsiniz. Mənə bir dənə atarsınə error verdi, mən bir dənə baxaram, olmasa başqa bir şey fikirləşməyə çalışaraq ona. Ümumiyyətlə, amma belə deyim. Çox sağ olun. Siz də sağ olun, mənim özüm belə lisensiyam yoxdur. Başqa dostlar ki, internetdən yükləmək istəyirəm. Əsasən saytlar var və saytlarla gedib yenə də çıxır orada ödəniş olan hissəyə. Ona görə soruşmaq istədim ki, necə onu əldə eləyə bilərəm. Mən sabah işə gedəcəm, bizim IT-də link var, onu mən sizə tapıb atacam. O xüsusi saytlar var, orada yükləsəz ona ehtiyac qalmır. Çox sağ olun, mənim. Siz də sağ olun. Məndə linklər yoxdur, sırf IT işə baxmaq çalışıram işdə. Bunu da deyirəm, recording da, yəni biraz işim çox olur da istəmirəm, onlarda mənə qalsın. Linklər onlarda olur. Başqa dostlar, kimsənin sualı var? Mənim dashboardun qurmaq üçün hər hansı bir müddət veriləcək ki, məsələn, bu müddət aralığında qurmalısınız, yoxsa qurmağa başlamaq olar? Başlamaq olar, artıq başlayın. Aha, tamam. Bir də datanı, məsələn, başqa bir datanı internetdən götürüb üstündə eləmək olur, yoxsa sırf hər hansı bir müddət? Onu da eləyə bilərsiniz, amma öz datanızı siz əcdaha bir şeydir. Çünki real öz həyatınızda bir şey yaratmaq çalışırsınız. Bilinən, müddət azı deyə çox az data yığıla bilər. Əgər alınmırsa, başqa datadan eləyə bilərsiniz. Seç, onu qadağa qoymuruq. Və bir də belə bir şey deyim ki, mən həmişə qarşıyam ki, qəti şəkildə deyin ki, mən internetə baxmayacam falan. Yox, internetə baxa bilərsiniz. İstədiyiniz qədər məlumata baxa bilərsiniz, kopyalaya bilərsiniz. Əsas nəsə yaradın. Aha, tamam. Elman bəy, Tekaldan götürdüyünüz data yaxşı olsa, belə təsvir üçün, zəhmət olsun qrupu atarsınız da, mən biraz üzr sayın, Tekaldan data axtarma biraz vaxtım yoxdur, biraz çox məşğulam, amma mən də baxaram. Ümumiyyətlə, dostlar, Tekaldan nə olduğunu bilirsiniz? Bəli. Əla, bu çox keçədir, yəni bilməyən üçün deyim, Tekald Google-un data analitik, data science, ümumiyyətlə, data science çalışanlar insan üçün qurduğu bir platformadır, özlərin taskları, sualları, çalışmaları və bir çox şey yığıldığı bir platforma, bir communication sistemi deyə bilərik də, əla bir sistemdir. Başqa sualınız var dostlar? Dostlar, bu dashboard deyil ha, bu arada, yəni bu qurduğumuz yəni, dashboard deyil, bu sadəcə yəni, biz ən bəsit neyini yiyə bilərik ki, onun nəzərəsini göstərmək istəyirdim. Niyə sizə hazır bir dashboard vermirəm? O zaman istərsəmə sizin fikrinizi yayındırmış olacağım. Özünüz sualları qoymalısınız, nə tapacağınızı fikirləşməlisiniz və yaratmalısınız. Dashboard yaratmaq üçün Excel idealdır mı? Deyil ideal olaraq. Ya Tableau ya da Power BI ən idealıdır. Amma biz Excel keçmişik və Excel-i yaratmağınızı istəyirəm. Başqa nəsə bir sualınız qaldı? Xeyr, çox sağ olun. Sizə sağ olun. Sağ olun, dostlar. Ümidvaram ki, hər şey yaxşı oldu. Görüşənə dək, özünüzə yaxşı baxın. Sağ olun. Sağ olun.